Salam əziz və dəyərli müştərilərimiz. Bu rolikdən əzilmə olan tarsovkadır. Müştərinin istəyinə uyğun olub bu belə. Burada uje material daxil hansı ki dediyimiz 1 kvadratı 10 manatı dediyimiz tarsovka budur. Baxın. Yenə təkrar edirəm. Zəhmət olmasa mənə gün ərzində 40-50 nəfər zəng vurursunuz. O 40-50 nəfərin içində bir dənə, iki dənə müştəri ya real olur, ya olmur. Zəhmət olmasa nə özünüzün vaxtını almayın, nə mənim vaxtımı almayın. İşə də ki canlı baxmaq istəyirsinizsə, siz olduğunuz Bakı şəhərinin hansı ünvanda yerləşirsinizsə, deyin, yəqin ki sizə uyğun ünvanda mənim bir obyektim olmalıdır. Çünki Bakının dörd bir tərəfində bizim işimiz var. Baxın 27-si iyul 2026-cı il. Bugün üçün təhvil verdiyimiz bir obyektimizdir. Baxa bilərsiniz. Buyurun. Kurqon, bütün ev qarışıq. Eyni rolikdən əzmə tarsovkadır. Zəhmət olmasa zəng vurmamışdan əvvəl düşünün, qərarlaşdırın, sonra məni yığın ki, nə özünüzün vaxtını almayın, nə mənim vaxtımı almayın. Mən hər dəqiqə işimi gücümü atıb məcbur şəkildə qalıram ki, kimisə zəngin açam. Öncədən təşəkkür edirəm.